Bəli, əzizlərim, bugün sizinlə simit bulka resepti paylaşacağım. Evdə çox asan və praktik şəkildə hazırlaya biləcəyiniz bir ləzzətdir. Gəlin, başlayaq. Biz ilk olaraq azca yumurtanı çalırıq. Daha sonra dur yağımızı əlavə edirik. Bir qədər də çaldıqdan sonra atamızı zövqə uyğun duz. Duzdan sonra əridilmiş kərə yağı. Və bir paket qabartma tozunu əlavə edirik və yaxşıca qarışdırırıq. Yaxşıca qarışdırdıqdan sonra gördüyünüz kimi bu halda bir qarışım əldə olunur. Daha sonra şəkər tozu əlavə edirik. Bu qədər qarışdırdıqdan sonra hissə-hissə unumuzu əlavə edirik. Onu da deyim ki, ərzaqların miqdarlarını videonun açıqlamalar qismində qeyd edəcəm. Siz ununuzu birdən əlavə etməyin. Çünki nə çox yumuşaq, nə də çox bərk xamır əldə olunmamalıdır. Əvvəl bu şəkildə həll edirik. Daha sonra isə əlimizlə yoğurmağa keçəcəyik. Bəli, əzizlərim, gördüyünüz kimi bu şəkildə ələ yapışmayan yağlı bir xəmir əldə olunur. Artıq bizim xəmirimiz hazırdır. Biz xəmirimizi kənarda hardasa 10-15 dəqiqə gözlədirik. Daha sonra isə bütün xəmirimizi formaya salıb pişirəcəyik. Üzərinin suyu üçün bəhməzin üzərinə su əlavə edib bəhməzi suda həll edirik. Bəli, gördüyünüz kimi artıq sousumuz da hazırdır. Bəli, əzizlərim, bir parça alırıq. Düzəltdiyimiz, daha doğrusu yoğurduğumuz xəmirdən bu şəkildə açırıq. Və içinə bir ədəd doğranmış Holland peynirini qoyub bu şəkildə bükürük və forma veririk. Bu şəkildə düzəltdikdən sonra hazırladığımız bəkməsli suya edib şəkildə bir qədər qovurduğumuz susamda bu şəkildə edirik və bu şəkildə yerləşdirdikdən sonra hər hazırladığımız simit bulkalarımızı xət atırıq və əvvəlcədən qızdırdığımız 180 dərəcəli sobada alt üst qızarana qədər simit bulkalarımızı bişiririk. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim simit bulkalarımız hazırdır. Anınızdan hoş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.